Riyadasız. Bugün 31 Mart Azərbaycanlıların soyqırımı günüdür. Bütün ölkə ərazisində olduğu kimi Qubada da 31 Mart soyqırım qurbanlarının xatirəsi anılır. Hazırda biz Quba soyqırımı memorial kompleksindəyik və bir qədər sonra burada da artıq ziyarət başlanılacaq. Dövlət rəsmiləri o cümlədən respublikamızın müxtəlif yerlərindən olan vətəndaşlar 31 Mart soyqırımı qurbanlarının xatirəsinə ucaldılan abidəni ziyarət edəcəklər. Onu da bildirim ki, 1918-ci ilin 31 mart-aprel aylarında baş verən soyqırım zamanı, ermənilərin törətmiş olduğu soyqırım zamanı 50 mindən artıq dinç sakinimiz qətlə yetirilib, onlardan 16 mini təkcə Quba qəzasında öldürülüb. Ermənilər təkcə din sakinləri, uşaqları, yaşlıları, qocaları deyil, həmçinin milli mənəvi dəyərlərimizi, tarixi abidələrimizi də məhv etmişlər. Belə ki, təkcə Quba qəzasında 167 kənd, 22 məscid və 16-cı əsrə aid olan Subaba türbəsini də məhv etmişlər. Belə görünür ki, ermənilər din sakinləri öldürməklə yanaşı, xalqın özünü öldürməklə yanaşı, məhv etməklə yanaşı, onun tarixini də silmək istəyirdilər. Amma bu niyyətlərinə nail ola bilmədilər. 2007-ci ildə məhz durduğumuz bu ərazidə təsadüfən qazıntı işləri aparılarkən kütləvi məzarlıq aşkarlandı və bundan sonra daha dəqiq desə 2009-cu ilin dekabr ayında Prezident İlham Əliyev Qubada soyqırımı memorial kompleksinin tikintisi ilə bağlı sərəncam verdi və 2013-cü ilin sentyabr ayında bu kompleks istifadəyə verildi. Kompleks istifadəyə verildikdən sonra buranı 1 milyondan çox insan ziyarət edib və onlardan 200 mini xarici vətəndaşlardır və kompleksdə ermənilərin törədmiş olduğu qırğınlar əyani şəkildə tarixi faktlarla göstərilir. Bəli, bu gün artıq 106 il keçir 31 mart soyqırımından. Amma buna baxmayaraq xalqımız ermənilərin törətmiş olduğu bu vəhşiliyi unutmur və unutmayacaq. Siz isə ən son xəbərlərdən daima agah olmaq istəyirsinizsə, realda qalın.